Aktyor Murat Ruzigar'ın toyu olub. Primetime.az xəbər verir ki, məclis şəhər restoranların birində baş tutub. Gecəyə Muradın aktyor dostları qatılıb. Qeyd edək ki, Murad Yuxu kimi serialında Fəxri obrazını canlandırırdı. O, həmçinin Gəncə Dövlət Dram Teatrının aktyorudur. Toydan olan görüntüləri təqdim edirik. Son xəbərləri Primetime-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.